Məni çağırırlar Bakıya. Mənə deyirlər ki, niyə sən qəzetə maqara verirsən? Bəs mən qəzetə maqara verməyim. Bəs mən dərdimi hardan deyim? Qurban müəllim, mənə deyir ki, niyə qəzetə maqara verirsən? Bəs hara deyim? Kimə deyim dərdimi? Mən hara gedim? Hər yerə əl atıram, hər yerdən əl çallam ki, görün mənim balamı kim öldürüb. Mən xalqın bir cücəsini öldürə bilməmişəm. Bu Qurban müəllim baş prokurorluqda işləyir, yoxsa? Bəli, ağır cinayətlərdir. Mənim oğlumun dokumentləri hamısı ondadır. Oldu, çox sağ ol.